Masallı rayon sakini Ağayev Emin sakini olduğu rayonun məşğulluq idarəsinin qanunsuz hərəkətlərindən danışdı. Eminin sözlərinə görə onu aldadaraq biznes plan adı altında məşğulluq idarəsində ondan pul alınıb dərslər keçirilib və tez bir zamanda dövlət başçısının vətəndaşlara özünə məşğulluq üçün ayırdığı iri buynuzlu mal-qara ilə təmin olunacağı bildirilib. Ağayev bildirir ki, sonradan ona hədə qorxu gələrək mal qarası verilməyib və o Ukraynaya köçmək məcbur qalıb. Emin ünvanlı sosial müavinət haqqında danışdı. Onun sözlərinə görə, Masallı rayonunda bu yardımları imkanlı şəxslər alır, imkanı olmayan xəstə insanlar isə hədələnərək qovulurlar. Mən, Ağayev Emin, Masallı rayon, Sığdaş Səvetliyi, Babaküçə, kənd sakiniyəm. Mən Ukraynada, demək olar ki, kasıbçılıqla bir təhər dolanırıq, ailəmizi saxlayırıq. Bir gün xəbər gəldi ki, və cənab prezidentimiz öz vətəndaşlarına məşğulluqda maldarlıqla məşğul olmağa öz gənclərini, öz imkanı olmayan şəxsləri çağırır ki və onlara şərait yaradır. Fevral ayın, 2018-ci ilin fevral ayında mən Azərbaycana uçdum və qərara gəldim ki, Azərbaycanda yaşayım, maldarlıqla məşğul olum, inkişaf edeyim. Məşğulluq idarəsində Elsivər müəllim, sənin deyirəm, Elsivər müəllimin rəhbərliyi altında dərs keçirildi. Günlərin bir günü bizə məlumat verdilər ki, İmtahanlar, nə bilim, pullandı, biznes planlar Bakıda hazırlanmalıdır. Mən Elsivər müəllim 50 manat biznes plana pul verdim. 50 manat biznes plana pul verdim. Bugünkü gündə biznes planı almışsınız, onun kopyaları var məndə. Onun videoları var məndə. Onu da siz gizlədə bilmərsiniz cənab prezidentdən. Və biznes plana 5000 manat yazdırdın. Və 300 manatlıq, 400 manatlıq heyvanları verirsən camiata. Niyə? O pul sənin pulundur. Və qorxu gəlirsiniz ki, bizim adamlarımız var. Mən, Seravnu, mən bu videoları nəyin bahasına olursa olsun, dünyanın hər bir yerində, hər bir televiziyasının kanalından mən bunu cənab prezidentə çatdıraram və mən bu yolda and içdim. Çünki çox şeyləri görürəm. Bunların birinci səbəbkarı siz bəzi məmurlarsınız. Siz bəzi məmurlar bu şəraiti yaradırsınız ki, xalq ayağa qalxsın. Ünvanlı sosial yardım. Sevinməyin sizdə. Sizə də müraciətim var. Sizin haqqınızda da deyəcəyim. Pulları alırsınız, qoyursunuz cibizə və camiata deyirsiniz ki, sən sosial yardım istəyirsən. Gəl, 6 ay mənim, mən düzəldirəm sənin üçün sosial yardım. 6 ay mənim, 6 ay sənin. Oğruluq edib və bizə hədə qorxu gəlirsiniz.